Həmin vaxt Ağdam Xalq Cəbhəsinin 1700-ə qədər üzvü var idi və bunların 3000-dən çoxu birbaşa müdafiə ilə məşğul olur. 2 ildən artıq döyüş təcrübəsi keçmiş bu könülləri bir yerə yığıb nizamı orada yaratmaq lazım idi. Və bu məqsədlə də Ağdam Xalq Cəbhəsi Müdafiə Nazirliyinə müraciət etdi. AFC Adlı Mayın Şöbəsi Hüseyin Qarayev biz həmin məqsədlərini Bakıya göndərdi Müdafiə Nazirliyinə. Və 2 gündən sonra bu rəhmətli Şirin Mirzəyevlə Ağdam Şirin Mirzəyevə bəzi uşaqlarla tanış oldu və qısa müddətdə 2 ay ərzində çox güclü bir batalyon yaradı. 1991-ci oktyabr günündə həmin batalyon Müdafiə Nazirliyində rəsmi qeydiyyatdan keçdi. O başa düşürdü ki, nizami ordunun sayını artırmaq lazımdır. Məqsəd yönlü işini davam elətdirdi. Artıq 92-ci ilin martında həmin batalyon əsasında 836-cı alay yarandı. Şirin Mirzəyev hərbçilərin yüksək peşə hazırlığını nəzərdə tutaraq bütün tərəfləri ilə alay yaratmışdı. Həmin alayın nəzdində tədris batalyonu da yaratmışdı. Və həmin batalyonu da mümkün məclisdə iştirak edən Mayor Mustafa Əliyev rəhbərliyi edirdi. Az müddət ərzində həmin tədris batalyonu Azərbaycan ordusu üçün 1500 tədris batalyonu qalmışdı. Ben onu kiçik zabitleri demedim. Şirin Mirzəyev hakikaten əsil sərkər deyil. Onun döyüş yolu hakkında onun silahdaşları yakın kendi bəzi məlumatları verəcəklər. Və Şirin Mirzəyev 1992-ci yun ayının 12-sində başlanan geniş miqyaslı, ordularımızın geniş miqyaslı hücumları zamanı diğer batalyonlarla yanaşır, çok büyük müvəffəqiyyət kazanmışdı. Onun vaxt məlumatınız var ki, Ağdamda 843 nömrəli batalyon, Alabedir Qavrum rəhbərliyi batalyon, Fridasim rəhbərliyi batalyon. Bunlar 12-si iyunda Ağdamın cənub qərbindən hücuma keçdilər. 5 erməni kəndini daşnaqlardan, buldurlardan təmizlədilər. Həmin vaxt Şirin Mirzəyev də Ağdərə kəndləri istiqamətində Sırxabənd, Qaralar, Bəşirdər, Qazancı və Kisana qədər çox güclü əməliyyat keçirdi. Və bu vaxtı döyüş dostları da təsdiq edə bilərlər. 4-5 saat ərzində Şirin Mirzəyev cəmi 4 itki ilə onlar da miniyə düşmüşdülər. Həmin kəndləri azad edib Kisan yoluna çıxdı. Bu yolundan da Ağdərə Xankəndi yolu bağlanmışdı. Şirin Mirzəyevin o vaxt tapşırıq edir ki, həmin Kisan kəndini alıb bir gün əvvəl saxladan sonra bərabər qüvvələrə təhvil verməli. Təəssüf ki, o vaxtı qoyulmuş ssenariyə uyğun şəkildə həmin qüvvələr gəlmədi. Şirin Mirzəyevin rəhbərliyi elədiyi batalyon mühasirəyə düşmək vəziyyətinə qaldı. Məcburiyyət qarşısında 3 gündən sonra geriyə çəkilərkən xeyli itki verən, girov verən həmin batalyonun, polkun cəsur sərkərdəsi Şirin Mirzəyev də öz sürücüsü və yanındakı silahdaşlarla birlikdə minaya düşüb şəhid olub. Müxtəlif təşkilatlar yanında Qarabağ Azadlıq Hərəkatı məşğul olunurlar, yox hətta onlara qarşı təxribatlar edilir. Çox təəssüf ki, yetərə biz Qarabağın əsas qüvvələrini bir yerə cəmləyib öz haqqımızı müdafiə edə bilmirik. Ancaq gecikirik. Belə getsə, Qarabağın tarihi, Zəngəzurun tarihi neyin olacaq? Yəni, mən istərdim ki, Qayırşan Qarabağlılar, Qarabağlılar, ölümün əksəriyyəti, ölümün ağzından çıxıb gəlmiş şəxslərdir. Qarabağın tarihini birinci növbədə bir Qarabağlılar üçün. Ona görə də belə bir qərar gəlmişik. Qarabağın bərpası və inkişafı onların bir təşkilatlarınızın qaşqınların tarihində məşğul olsun. Mən o adamla inəli 30-unda Şahbulaqda görüşmüşəm, Şahbulaqda onunla söhbət eləyəndə, o mənə axırıncı görüşümüz, axırıncı söhbətimiz olub. O mənə bir söz dedi, dedi ki, gəlib Ağdamda müşavirə çağırıbdılar. 2 gündür mən İskəndər Həmidovu axtarıram, tapıram. O müşavirəyə mən narazıyam, o müşavirəyə mən razılıq verməmişəm. Ona görə ki, onların dediklərinə görə, bunlar deyirlər, buradan biz müharibəyə başlayıb,
aparıb ermənini Laçından o yana keçirib koridorda bağlayacaq. Şeyh Mirzəyevin özünün ruhu haqqı. Onun ağzından çıxan sözlərdir. O dedi ki, mən bu işə narazılığımı bildirmişəm, razılıq verməmişəm. Ona görə də məndən biraz bir cür hərəkət eləyirlər. Fəxrəddin özü buradadır, Allah şahidi. Tanıdığım adam ondan. Onlardan olur. Nəysə, dedi ki, bu misal, bu məsələ, çox düz məsələdir. Olardı, Şuşa Laçın yerində olsaydı. Dedi, Şuşa Laçın nə qədər ki yoxdur, Laçın yolu ki nə qədər açıqdır. Biz, dedi, bir erməni ilə yox, onda, dedi, bütün erməniyə kömək eləyən qüvvələrlə, dedi, vuruşmalı olacaq. Biz, dedi, onların hamısına vuruşmalı olacaq. Amma dedi, mən belə məsləhət bilirəm ki, mən belə deyirəm ki, gəlin bir kəndə verdiyimizi, bir kəndi aldığımız alan imkanında verdiyimiz itki qədər Laçının qalidorunu bağlamağa itki verərik. Amma o itkin sonra dedi, biz qazanarıq. Biz birinci Laçının qalidoru götürməliyik, yolu bağlamalıyıq, erməninin gəlməyinə, getməyinə imkan verməməliyik. Ondan sonra hər tərəfdən hücuma başlamalıyıq, onda erməni dizin yerə qoyub, ağ bayraq qaldırıb, tezliklə bizə təslim olacaq. Amma dedi yoldaşlar, buna heç cür imkan vermirlər,